Mən bu medalın birini çıxartıram, poçt vasitəsilə göndərirəm sizə. Biz qaziləri respublika ərazisi üzrə ixtisar eləyirlər. Mən tək deyiləm, mənim bir neçə döyüş yoldaşım var, tip strukturunda, tipdə işləyən. Onlar da ixtisara düşüblər, onlar da ixtisar eləyirlər. Təbibin qəbulunda olmuşam, təbibi qəbulunda Babək adında bir şəxs bizi qəbul elədi. Danışığında dedi ki, ödəniş olunmalıdır, ödənişlər yoxdur balansınızda. Babək müəllimin dediyinə görə hansısa bir summa qazidən, veterandan, şəhid ailəsindən üstündür. Yəni sənin ödənişin yoxdursa, istəyirsən qazi ol, istəyirsən veteran ol, istəyirsən şəhid ailəsi ol. Yəni buna baxmır. Ödəniş daha üstündür. Mən buradan üzümü tuturam təbibin müdürü, təbibin direktoruna, Vüqar müəllimə, Vüqar Qurbanova. Vüqar müəllim, mənim imkanım yoxdur, imkanım zəifdir, pulum yoxdur. Amma mənə puldan da əziz olan, puldan da dəyərli olan bizim prezidentimizin, Ali Baş Komandanımızın mənə verdiyi bu medallardır. Vüqar müəllim, mən bu medalın birini çıxartıram, poçt vasitəsilə göndərirəm sizə. Bu mənə sizə pul əvəzi hədiyyəm olsun. Qoy pul əvəzi bunu sizə verirəm. Amma mənim xitam verdiyiniz əmrimə bir də baxın. Bunu poçt vasitəsilə sizə göndərəcəm. Taxarsınız yaxanıza, siz üçün olsun. Və buradan Ali Baş Komandanımıza üzümü tutub deyirəm. Ali Baş Komandan, verdiyiniz tapşırıqları yerinə yetirməyən təbiblə üzləşmişik. Təbibə müraciət eləyirik, təbib bizi heç qəbul eləmək istəmir. Nəinki problemimizi həll eləmək.